Hər vaxtınız xeyir olsun. Bu günləri keçmiş davam edici zaman formasından danışacağıq. Bundan əvvəlki videolarda indiki bitmiş zaman forması, keçmiş bitmiş zaman formasından danışmışıq. Biz daha əvvəllər isə başqa zaman formaları da keçmişdik. Düzdür, onların bəziləri YouTube kanalımızda yoxdur, amma onlar da bir-bir olacaq. Gəlin vaxt itirmədən dərsə başlayaq. Keçmiş bitmiş zaman forması the past continuous tense form. İngiliscə past keçmiş, continuous davam edən. Tense, zaman formu isə forma. Bu zaman formasının ikinci adı da the past progressive. Yəni o da keçmiş davam edici deməkdir. The past progressive. Necə ki the present progressive var. The past progressive də keçmiş davam edici. Bu zaman forması to be-nin keçmiş zamanda deməli formaları olan was, were köməkçi feillərin üzərinə əsas məna kəsb edən, yəni əsas feil. Participle one, yəni ing qəbul eləmiş deməli feillə düzəlir. Gördüyünüz kimi was, were plus doing. Yəni was və were görəcəksiniz. Bir də participle one-da olan hər hansı bir əsas feil gördüyünüz kimi mürəkkəb feili xəbərdir. Keçmiş davam edici zamanda mürəkkəb feili xəbərdir. Yəni iki hissədən ibarətdir. Ta əvvəlki dərslərdən də bilirik ki, was işləndiyi yerlər I, he, she, it was sleeping. Burada bəzi adamları ayıltmaq istəyirəm. Bəzi adamlar you deməli əvəzi ilə was götürürlər. Xeyr. You ilə would gördüyünüz kimi we, you, they were writing. Yəni mən hər hansı bir şəxs yazıb ona uyğun to be-ni seçdikdən sonra feilin sonuna ing artırıram. Eləcə də digər şəxslərdə görə və ya cəmdə olan hər hansı bir isim olsun, fərqi yoxdur. Mübtada eləyə biləcəyim hər bir şey. Was və ya were yazıb yenə feilin sonuna nə artırıram? Ing artırıram. Bu zaman formasının dilimizə əsas tərcüməsi indiki zamanın hekayəsi var bizdə. Biz belə keçirdik. İndiki zamanın hekayəsi, indi səhv eləmirəmsə ona proqramda siz belə deyirsiniz. İndiki zamanda idi hissəci. Gəlirdi, gedirdi, qulaq asırdı. Amma hər dəfə dediyim kimi bu dəfə də sözümün üstündəyəm. Mən zaman formasını tərcümə ilə öyrətməyi xoşlamıram. Çünki elə məqamlar var ki, dediyimiz tərcümələr düz gəlmir. Bax, indi gedişatda onun şahidi olacaqsınız. Gördüyünüz kimi bu zaman forması bir daha was və köməkçi feillərin üzərinə əsas feilin participle one, yəni ing qəbul eləmiş forması ilə düzəlir. I was sleeping. Mən yatırdım. Əşi, mən onda yatmışdım. Mışdım da demək olar. We were writing. Biz yazırdıq. You were writing. Sən və ya siz yazırdınız. They were writing. Onlar yazırdılar və s. Bu zaman forması hələ keçməmişdən qabaq əvvəlki dərslərdən də bilirik ki, bu zaman formasını, sualı və inkarı was və köməkçi feil ilə düzəlir. Nə ilə? Was və. Məsələn, mənə bir cümlə verirlər. She was listening to some music. O musiqiyə qulaq asırdı. Hansısa bir musiqiyə qulaq asırdı. She was listening to some music. Gördüyünüz kimi düsturdan kənara çıxmamışam. Was köməkçi feilin üzərinə ing qəbul eləmiş bir feil artırmışam. Sualı: was she listening to some music? O musiqiyə qulaq asırdı. Was she listening? Gördüyünüz kimi was-ı əvvələ keçirtdim mübtədadan. İnkarda isə she was not və ya qısa formada wasn't. Was not da yaza bilərsiniz. She wasn't listening to some music. O musiqiyə qulaq asmırdı. Birdən kimsə deyər burada niyə Roman müəllim inkar cümlədə də sual cümlədə də some işləndi. Onun üçün some-nin o dərsinə baxsaz cavabını biləcəksiniz. Fərqi yoxdur. Yəni, gördüyünüz kimi, sualda was köməkçi feilini mübtadadan əvvələ keçirtmək, inkarda isə was feilindən sonra not və qısa formada n apostrof t artırmaq olar. Wasn't. Və ya və ya gəlin başqa bir cümləyə baxaq. They were working
in the field. Onlar tarlada işləyirdilər. We're working. Mənə sual verirlər ki, bunu suala çevirə bilərsəm? Əlbəttə ki, fönü keçirəcəm iftadan əvvələ. Buyurun. Were they working in the field olduğu kimi? İnkar edə bilərsəmmi? Əlbəttə ki, they were, bu dəfə not da yazıram. İstəsəm, weren't formasında da yaza bilərəm. They were not working in the field. Onlar tarlada işləmirdilər. Were they working? They weren't working. Bu zaman formasının sualı və inkarı ta əvvəllərdə keçmiş zamanda bilirik ki, istənilən cümlədə was və gördüsə, lap indiki zamanda əmizar gördüsə, to be-nin formaları sual və inkar olarla düzəlir. Əlavə köməkçi fəili ehtiyacı yoxdur. Davam eləyək. Qısa təsdiq, qısa inkar cavab. Qısa təsdiq və ya inkar cavab. Necə olur? Bizə bir dialoq təqdim olunur. Was he reading a newspaper when you came? Was he reading a newspaper when you came? Sən gələndə o qəzet oxuyurdu. Demək istəyirəm, bəli. Nə yazacağım? Yes. Sualı hansı şəxsə vermişəmsə o şəxs. He nə ilə vermişəmsə də o. Yes, he was. Və yaxud da xeyir demək istəyirəm. Onda yazacağım. No, he wasn't. No, he wasn't. Və ya başqa bir cümlə. Dialoq formasında baxaq. Were they discussing the problem at that time? Onlar bu vaxt problemi müzakirə edirlər. Demək istəyirəm, bəli. Necə edəcəm? Yes, they were. Necə tapdım? Hansı şəxsə sual vermişəmsə, o şəxslə də cavab verməliyəm. Nə ilə sual vermişəmsə, o ilə də cavab verməliyəm. Yes, they were. Ya da xeyir demək istəyirəm. No, they weren't. Xeyir. Deməli, gördüyünüz kimi, çox rahat idi bunun sualı və inkarı. Bu zaman formasında mən həmişə qürurla, fəxrlə deyirəm ki, mən hər bir zaman formasını keçəndə deməli, tubinin formalarına ayrıca bir dərs kimi baxıram. Bu zaman formasında tubinin formalarına baxmayacaq. Səbəbi niyə? Çünki tubi dami zaman formasında işləmir. Yəni, mənə adi halda, məlum növdə was being, were being belə bir quruluş lazım deyil. Bu zaman formasında işləmir. Ümumiyyətlə, damiyyət zaman formasında işləməyən feillər var ki, burada işləmir. Gəlin baxaq. İşlənməsi. Keçək işlənməsinə. İşlənməsi. Birinci hal. Birinci halda, deməli, the past continuous tense form, keçmiş damiyyət. Keçmişdə müəyyən an ərzində, davam etməkdə olan hərəkətləri bildirir. Yəni, siz o anın adını çəkəndə artıq orada bir duyum, bir hissiyat olmalıdır sizdə ki, bu an ərzində bu hərəkət inkişafdaymış, bu hərəkət gedirmiş, bu hərəkət davam eləyirmiş. Deməli, keçmişdə müəyyən vaxt ərzində davam etməkdə olan hərəkətləri bildirmək üçün işlənilir. Və təbii ki, həmişə kimi biz nə deyirdik? Siqnallar. Yəni, bu zaman formasında özünə məxsus siqnallar var. Gəlin, onlarla tanış olaq. Deməli, işlənməsinin birinci halında siqnallar. Məsələn, at this və ya that time yesterday. Dünən bu vaxt. Dünən bu vaxt. Və ya
At 2 o'clock yesterday. Dünən saat 2-də. Fərq yoxdur. İstəyirsiniz at 5 o'clock yesterday yazın. Necə istəyirsiniz? At that moment. O anda. Then. Onda. All day long. Veya all night long. Veya the whole day. Bütün günü, bütün gecəni. Yenə all day long, the whole day sinonimdirlər bir-birlərinə. Burada bu sözlərin bəzilərinə, bax, məsəl üçün the whole day-i, all night long-ı, all day long-ı keçmiş sadə zaman forması ilə də görə bilərsiniz. İndi gedişatda onu izah eləyəcəm. Gəlin, ən birinci siqnalımızdan başlayaq. At this time or that time yesterday. Dünən bu vaxt. Və ya sırağa gün bu vaxt. Və ya iki gün əvvəl bu vaxt. Fərqi yoxdur. Gəlin, görək, niyə bu zaman forması keçmiş damet zaman formasında işlənməlidir. Bax, bu siqnal. Bax, niyə o zaman zərfliyi məhz keçmiş damet zaman formasında işlənməlidir. Gəlin, baxaq. Bax, biz bu dəqiqə, bax, mən bu dəqiqə burada YouTube üçün video hazırlayıram, dərs izah edirəm. Bu ana deyirəm, indi, bu an, indi. İndi. Bax, indi mənim danışıqlarım gözünüz qabağında davam eləyir. Hansı ki, o hərəkət ki, danışıq anında inkişafda olardısa, davam eləməkdə olardısa, həmin hərəkətə biz nə deyirdik? Davam edici zaman formasında işlənməlidir bu. Yəni, indi olursa, indiki davam edici. İndi gəlin bir anlıq düşünək ki, sabah bu vaxt haqqında düşünəcəyik. Əgər indi, indi üçün, bu ana biz deyiriksə, hal-hazırda indi deyiriksə, bax, indiki məqam üçün indi deyirik. Bax, necə qəribə bir səslənsə də, indiki məqama indi deyirik. İndiki məqam sabah və ya birisi gün və ya 10 gün sonra bizim üçün olacaq keçmişdə bu vaxt. Məsələn, sabah bu vaxt mən yenə bir video hazırlaya bilərəm. Deyərəm ki, dünən bu vaxtda video hazırlayıb, dünən bu vaxt. Deməli, indi sözü. İndi sözü bərabərdir. Sabah üçün dünən bu vaxt. Əgər indi baş verən hərəkət indiki davam edicidirsə, sabah bu anı nəzərdə tutanda nə deyəcəm? Keçmiş davam edici. Ümid edirəm, başa düşdünüz. Yəni, bir daha bax, lövhəni silə-silə yenə də deyim. Hal-hazırda elədiyim hərəkətlərə deyirəm, indi bunu eləyirəm. Sabah isə həmin hərəkətlər üçün deyəcəm ki, dünən bu vaxt bunu edirdim. Diqqətli olaq. Gəlin, baxaq. Məsələn, at 5 o'clock yesterday, signal gəldi. At 5 o'clock yesterday, I soon was feeding the chickens. At 5 o'clock yesterday, Aysun was feeding the chickens. Deyir, dünən saat 5-də Aysun cücələri yemləyirdi. Gəlin, zəhmət olmasa, bir dənə bu məqamı saatin üstündə göstərim. Deməli, bura 12, bura 1, bura olsun 2, bura 3, bura 4, bura da olsun bizim saat 5, bura da olsun 6. Deməli, Aysun saat 5 radələrində cücələri yemləyirdi. Bu o deməkdir ki, Aysun 5-dən əvvəl bu işə başlayıb, 5 radələrində isə bu hərəkət neyinə məkdə idi? Davam eləməkdə idi. Ona görə, at 5 o'clock yesterday-nə, yəni, burada mənim məqsədim nədir? Yəni, siqnalla nəzərlənmədə, siqnalın özünün də mahiyyətini bil ki, niyə at 5 o'clock keçmiş davam edicinin siqnal olmalıdır? Bax, bu çizimə görə, bax, bu xəttə, bu təsvirə görə. Saat 5-də cücələri yemləmək, o deməkdir ki, 5-dən əvvəl bu adam bu işə başlayıb. Saat 5 dediyimdə isə bu hərəkət neynəməkdə idi hələ? Davam eləməkdə idi. Ona görə keçmiş davam edici zaman formasında işləmir. Davam eləyək, davam eləyək. Yenə baxaq. Nuray was working in her room all day long. Nuray was working in her room all day long.
2 days ago. 2 days ago. Gəlin bu cümləyə fikir verək. Nuray 2 gün əvvəl bütün günü öz otağında işləyirdi. Nuray imtihana hazırlaşır. Təbii ki, bütün günü 2 gün bundan əvvəl öz otağında işləyirdi. Bax, bir ağları dedim, indi bu məqama bir dənə diqqətlə fikir verin. Bəzən ingilis dilinin üzərinə hər an hazırıq ki, öyrənmək istəməyən də şər atıq. İngilis dilinin zaman formaları çətindir. Belə. Qardaşdan bir öz dilinə bax. Öz dilimizdə gör zaman bildirən nə qədər qrammatik şəkilçilər var ki, biz onları əzbərləməmişik. Danışdıqca, danışdıqca təcrübə ilə qazanmışıq. Deməli, bu zaman formasında ümumiyyətlə, bütün zaman formalarda təcrübə ilə qazanmaq lazımdır. Onu çoxlu-çoxlu deyə-deyə. Bax, indi elə belə elementar oturub sayarsın, görün, mən bu zaman formasına, lap keçən dəfə ki, keçmiş, bitmiş zaman formasını keçəndə nə qədər misal çəkirəm, misal bol-bol olmalıdır. Bax, sən keçmiş zamanı bildirmək üçün ki, ana dilində nə qədər şeylər var. İşlədi, işləyirdi, işləmişdi. Fikir verirsiniz, işlədi, işləyirdi, işləyib, gör, ıb. Mış, mışdı, d, gör nə qədər şeylər var, ırdı. İngilislərdə də bu zaman formaları kimi göstərir. Axı, İngilislərdə bu qədər qrammatik şəkilçə yoxdur ki, go-nun sonuna artırsınlar, go-rdu, go-muşdu, belə bir şeylər yoxdur. Ona görə onlarda zaman formaları var. İndi gəlin buna baxaq. All day long, bir də was working. Deyir, Nuray 2 gün bundan əvvəl öz otağında işləyirdi. Baxın, bütün günü öz otağında işləyirdi. Bunu keçmiş sadə zamandan da verməyəm. Sadəcə baxır sənin yanaşmağa. Yanaşma belə ola bilər. Sən ana dilimizdə bir dənə fərqə baxın. Sən belə desən əgər, bu ağıllı balam mənim. Bax, Nuray 2 gün əvvəl elə öz otağında girdi, işlədi, tamamlanmış bir hərəkət kimi deyirsən. Bax, tamam, işlədi, getdi imtihanda yaxşı yazdı. İşlədi, getdi, yazdı. Bir də var ki, o gördü mü, yazıq uşaq Nuray, elə imtihan həyəcanı var idi. Öz otağında 2 gün bundan əvvəl gördüm onu. Ya, bütün gün işləyirdi orada, bütün gün iş. Onu barədə sən tamamlanmış hərəkət kimi danışmırsan, davam eləyən hərəkət kimi danışırsansa, bu halda keçmiş davam edici işlədirsən. Ümid edirəm bunu da anladınız. Davam eləyin. Yəni, təkcə siqnalla zaman forması öyrənməyə mən baxa bilmirəm, da bağışlayayım. Valla baxa bilmirəm. Yəni, gələk dərk eləyəsiz, bax, onu ana dilimizdə deyəsiz. Bax, sənin gözünün qabağında bir hərəkət davam eləyirdisə, sən onu keçmiş davam edicədə deməlisən. Mən gördüm ki, Nuray öz otağında işləyirdi, bütün gün işləyirdi. Valla, elə saat, dedilər, səhər saat ondan girib, 7-dədirsə, mən daha gözləmədim heç onu, çıxdım, gəldim. Elə gördüm ki, bütün günü işləyirdi, davam eləyən bir şey. Tamamlanmış hərəkət kimi deyəndə, biz ana dilimizdə deyirsən, bütün günü yazıq uşaq otağında işlədi. Getdi, sonra da yaxşı yazdı, işlədi, yazdı. Bu, keçmiş sadədir. İşləyirdi bütün gün o otağında. Bu, təbii ki, keçmiş davam edicidir. Davam eləyin. Başqa bir cümləyə baxaq diyaloqla. Did you hear the thunder last night? Keçən axşam İldırım eşitdin. Deyir, no. I was sleeping then. Was sleeping. Diqqətlə baxın. Keçən axşam ildırım eşitdin. Yox, mən onda yatmışdım. Did you hear? Did you hear the thunder last night? No, I was sleeping then. Deyir, keçən axşam ildırım eşitdin, dünən ildırım olmuşdu, eşitdin. Yox, mən onda yatmışdım. Deməli, ildırım baş verə-verə mən yuxudaydım, düzdür mü? Deməli, mən yuxu prosesim davam eləyirmiş ki, o əsnada ildırım çaxıb, mən də onu eşitməmişəm. Bax, davam eləyən hərəkətdir. I was sleeping then. Onda yatmışdım, yatırdım mən. Bax, bir ağları dedim, keçmiş davam edici zaman forması əsasən ırdı, amma gözə mışdından da tərcümə eləmək olar. Mən həmin vaxt yatmışdım, yuxuda idim. I was sleeping then. Davam eləyək. Diqqətli olaq. Belə bir cümləyə baxaq. They arrived at 7 o'clock. They arrived at the cinema at 7 o'clock. Bax,
ən xoşuma gəlməyən məqamlardan biri. Bəzən şagirdlər bunu izah eləyə bilmirlər. They arrive at the cinema at 7 o'clock. 10 minutes later. Buna diqqətli fikir verin. They arrive at the cinema at 7 o'clock. 10 minutes later. They were watching the film. Diqqətən baxaq. Deyir, onlar saat 7-də sinemaya çatdılar. 10 dəqiqə sonra filmə üzə baxırdılar. 10 dəqiqə. Bax, bunu izah eləyə bilmirsiniz. Bax, burada 7-də çatıblar. 7-dən 10 dəqiqə keçib. Deyir, 10 dəqiqə sonra. Deməli, bu adamlar 7-dən 10 dəqiqə keçəndə, yəni 8-i 10 dəqiqə işləmək ərəfəsində artıq filmə baxmaqda idilər. Baxmaqda idilər. Hərəkətləri 7 radələrində başlamış. 10 dəqiqə sonra mən bu hadisəni təsvir eləyirəm. 10 dəqiqə sonra baxmaqda idilər. Ona görə bu tipli şeyləri sizdən soruşanda mənə belə izah eləyin də. Qalırsınız belə, nə bilim, zamanlaşmasına görə tapdım. Belə yox. Deyin, bax müəllim, 7-də çatıblar, 10 dəqiqə sonra baxmaqda idilər. Baxma prosesi 10 dəqiqə sonra inkişafda davam etməkdə olub deyənə mən də davam edicilə vermişəm. Bunun izahını ən gözəl belə deyin. Baxmaqda idilər. Baxmaqda. Dostum gəldi bizə. Dedim, məktub yazıram, mənə posta gedərsən, bunu göndərək, o oldu. Hə, gəldi, danışdıq, elədi, bir stakan çay içdi. Hə, dedim, yəni, vəsəl, vaxt gedəyə qədər, poçt bağlanır. 10 dəqiqə sonra biz poçta gedən yoldaydıq, poçta gedirdik. 10 dəqiqə sonra biz, yəni, poçta gedib çatmamışıq, bu, yəni, getməkdə idik. Bax, bu cür izah edir, baxmaqda idik, getməkdə idik, yazmaqda idik. Müəllim gəldi, dedi, imla yazdıracam sizə. 15 dəqiqə sonra biz imla yazırdıq, keçmiş tamiz. Yəni, 15 dəqiqə sonra biz imla yazmaqda idik. Bax, bunları yaddan çıxartmayın ki, bu da keçmiş tamiz zaman forması ilə işlənir. Davam edək. Bu zaman formasının ikinci işlənməsinə baxırıq. Birinci işlənməsində bizə konkret vaxt verdilər. At that time, this year, at that time, yesterday, at that time, last year, nə tər istəyirsiniz? Yenə də deyirəm, yesterday ilə məhdudlaşdırmayın. Baba, baba, gəlin, baba, birini də yazaq. They were living in London at this time last year. Keçən il bu vaxt onlar Londonda yaşayırdılar. Yəni, keçən il bu vaxt o adamların Londonda yaşaması davam etməkdəydi. Yaşamaqda idilər. Ona görə keçmiş davam edə zaman forması. Yəni, bunu da ona görə göstərdim ki, baxın, they were living in London at this time last year. Yəni, hükmən deyil, at that time, yesterday olsun. Last year da ola bilər, two days ago da ola bilər. Ürəyiniz nətər istəyir? Təki hərəkətin duyasız ki, davam etməkdədir. İşlənməsi ikinci an. Diqqətli olaq. Deməli, keçmiş davam edən zaman formasını keçmişdə baş verən digər hərəkətə görə də müəyyən eləmək olar. Təkcə siqnala görə yox. Keçmişdə baş verən. Bu üçün sizə bir neçə versiya deyəcəm. Hansını istəsəz, onu da yadda saxlayarsınız. Arxain olun ki, hər biri gözəl, sınaqdan keçmiş versiyalardır. Keçmişdə baş verən digər hərəkətə görə keçmiş davam edicini müəyyən eləmək olar. Bu halda bir hərəkət digərinin ortasında baş verməlidir. Bax, indi buna aid isə bir neçə sözlər təşkil edəcəm. Ortasında, ərəfəsində, əsnasında nə tər istəyirsiniz? Gəlin bunun sxemini çəkək. Keçmişdə bir hərəkət baş verir, özü üçün inkişaf eləyə gedir. Harada burada nəzərdə tutulur ki, bitəcək. Tutaq ki, bizim video çəkilişimiz axşam saat 9 radələrində başlayır. Deyək ki, axşam 10-da bitəcək. 10:00-da bitəcək. Hələ biz videomuzu çəkməkdəyik. Baxırıq ora. Bu hərəkətə bir hərəkət qoşulur. Görürsünüz, bu hərəkət özü üçün gedirdi. Bu hərəkətə bir hərəkət qoşulur sonradan. Bax, bu sxemlə olanda davam etməkdə olan hərəkət olacaq was, were, doing. Ona ortadan qoşulan hərəkət isə olacaq keçmiş sadə zaman formasında. Təbii ki, uzlaşma indiki sadədə olmayacaq. Keçmişdə buna qoşulan hərəkət. Ona görə biz bunun adını həmişə belə qoyuruq.
Proses və prosesə qoşulan hərəkət. Proses və prosesə qoşulan hərəkət. Bax, ola bilər ki, mən dərs keçə-keçə bu dəqiqə bu qapını açıb kimsə girsin. Sonra 10 dəqiqə sonra gedib təsvir eləyəcək. Heç mən otağa daxil olanda onlar çəkilişlə məşğul idilər, video çəkirdilər. YouTube-a, YouTube kanalına video qoyacaqdılar, dərsi yükləyəcəkdilər ola. Video çəkirdilər. Baxın, burada bizim video çəkməyimiz davam eləyən, inkişafda olan bir prosesdir. O adamın isə otağa daxil olması qoşulan hərəkətdir. Adım da həmişə belə qoyun. Proses və prosesə qoşulan. Proses və prosesə qoşulan. Proses olur. Damici, qoşulan isə olur. Keçmiş, sadə. Və ya başqa. Ay, valla, necə oldu ki, direktorun pəncərəsini sındırdınız? Deyir, heç futbol oynayırdıq. Futbol oynayırdıq. Futbol bəyli vaxta başlayıb. Futbol oynayırdıq. Bəs Həsən topa təpik vırdı, möhkən vırdı. Getdi, deyil, fikir ver. Deməli, futbol oynayırdıq. Həsən topa təpik vurdu. Deməli, Həsənin topa təpik vurması futbol oynama prosesi əsnasında baş verib. Burada bir nüans da var. Bəlkə kimlərsə bu sual maraqlandıracaq. Ola bilər ki, bu hadisə, yəni bu hərəkət buna qoşulduqda, bu hərəkət daha davam eləməsin. Fərqi yoxdur. Yenə davam edici olacaq. Səbəb, çünki bu hərəkət bu əsnada baş verib. Ona görə fərqi yoxdur. Bax, yenə də deyirəm. Bax, başqa bir. Deyir, qəza baş verəndə maşın neçə kilometr sürətlə gedirdi saatda? Qəza baş verəndə. Fikir verin. Maşın gedir öz üçün. Kim fikir açır ki, mən indi qəza eləyəcəm. Gedir öz üçün, davam edir. Burada birdən maşın vum-vum açdı. Yəni, nə getdi deydi stolbiya. Bunun qəzanın baş verməsi bu hərəkətlə eyni anda başlamamışdı. Ona sonradan qoşuldu. Bax, onun adını bax gözəl qoymuşam. Öz kəşfim, öz icadımdır. Keçmişdə baş verən proses, ona qoşulan hərəkət. Proses olur. Bizim bu haman keçmiş damici, qoç əskər demişəm, haman bizim bu məşduba. Deməli, keçmiş damici, ona ortadan qoşulan isə olur keçmiş sadə. İndi dediyim kimi, maşın deməli, deyir, qəza baş verəndə neçə ilə gedir? Deyək ki, qəzadan sonra maşın daha getməyəcək. Fərqi yoxdur. Yenə də davam edici də deməlisiniz. İzah isə budur. Qəza baş verməsi, maşın gedə-gedə baş verib. Gedə-gedə baş veribsə, o maşın getməsi dayansa da mən yenə də işlədəcəm. Eşidirəm səsinizi, duyuram səsinizi. Təbii ki, keçmiş davam edicidir. Davam edin. Gəlin baxaq. Bu halda İstərdim as, bir də while bağlayıcılarla tanış olasınız ki, bax bu halı, anda əndə və arkən ərkən, baxın. As I was walking, as I was walking in the park, in the park, I saw lemon. Mən parkda gəzərkən lemonu gördüm. Baxın, keçmiş sadə, bu isə keçmiş damici. Gəlin görək, hansı prosesdir, hansı qoşulan hərəkətdir. Diqqətlə baxın. Mən parkda gəzərkən, mən parkda gəzəndə lemonu gördüm. Mən lemonu görmə hadisəsi, görmə hərəkəti hansı prosesin ortasında baş verib? Parkda gəzməyin ortasında. Mən parkda özüm üçün gəzirəm. Burada, aa, Leman, necəsən, nə var, nə belə? Danışdım, xoşbeş, o yoluna, mən yoluma. Yəni, görmə hərəkəti, görmə hərəkəti gəzmə prosesinin ortasında baş verib. Bir hərəkət digəri baş verə-verə, onun ortasında baş verirsə, o əsnada baş verirsə, həmin hərəkət sadə, ortasında dediyimiz isə damecid olur. Və ya bir başqa cümlə. The phone rang. Telefon zəng çaldı. Baxın, keçmiş sadə. While I was having dinner. Mən nahar eləyərkən telefon zəng çaldı. Burada bir də bir bu cür yanaşmam var mənim. Bax, bu cür deməklə. Bala, telefon zəng çaldı, çalmadı. Onsuz da mən neyiniyirdim? Nahar eləyirdim. Heç telefon vecin alan var idi? Yox. Mən nahar elədiyim əsnada, mən nahar elədiyim ərəfədə telefon zəng çalıb. Telefonun zəng çalması
mənim nahar eləmə hadisəmin, nahar eləmə prosesimin ortasında baş verib. Ona görə nahar eləməyim keçmiş damecidə, telefonun zəng çalmasısa keçmiş saatdə. Və ya başqa bir, While Şahmur was sitting in the garden, Şahmur bağda oturarken, it suddenly began to rain. While Şahmur was sitting in the garden, it suddenly began to rain. Şahmur bağda oturarken qəflətən yağış yağmağa başladı. Şahmur bağda oturarken yağış yağırdı, yox ha, yağış yağmağa başladı. Yağış yağdı, yağmadı, xəbəri də yoxdur. Şahmur öz üçün oturub bağda, seyr eləyir ağacları, seyr eləyir qulaq asır quşların nəğmələrinə. Birdən bir yaz yağışı başlayıb qəflətən. İndi baxın, Şahmurun hərəkəti davam eləyirdi, o oturmuşdu orada, heç nə yağış zat haqqında fikirləşmədi. Bu ərəfədə yağış başladı. Yağış başlama hərəkəti, hansı prosesin ortasına denk gəldi? Hansı prosesin əsnasında baş verdi? Şahmurun bağda oturması prosesin. Ola bilər ki, yağışdan sonra Şahmur dursun, geçsin. Fərqi yoxdur. Yağışın başlaması, Şahmur otura-otura baş vermişdi. Püsü. Deməli, Şahmurun oturması nədə olacaq? Davam edəcə zamanda. Davam edək. Burada bir qeydə baxaq. Çox adamı düşündürən bir məqamlardan biridir. Bu qeyd nəsli tanış edəcəm. Siz gördüyünüz kimi as-dan və while-dan sonra davam edici zaman forması gəldi. As və while-dan. Yəni onlara budaq cümlə deyirik. Budaq cümlədir. Allah qoysa zaman budaq cümləsini keçəndə də onlar haqqında danışacaq. İndi zaman formasından danışırıq deyənə bağlayıcını tam izah eləmək istəmirəm. Bağlayıcı dərsində artıq bağlayıcılara üstünlük verib danışacağıq. Deməli burada bir vacib qeyd var. Vacib qeyd. Bu qeydin də gəlin adını qoyaq. Orxan qeydi. Orxan qeydi. Orxan qeydində nə deyir? Nə deyir? While bağlayıcısından sonra to be feili, to be əsas feili yazmaq lazım gələrsə, bu halda da ondan sonra davam edici zaman işlədə bilmərik. Niyə? Deyin, bayaq dedim. Çünki davam edici zaman formasında to be işləmir. Ona görə while-dan sonra görsən hətta davam eləyən bir proses oxşuyur. Davam eləyən bir prosesdir. Amma to be yazmaq lazım gəlirsə, yəni tək to be feilsiz, yəni əsas feil kimi. Onda davam edici zaman işləmir. Bax, adını qoydum Orxan qeydi. Məsələn, somebody found you while you were out. Sən çöldə olarkən kimsə sənə zəng elədi. Baxın, necə keçmiş davam edici zaman formasının sxeminə uyğun gəlir. Bax, sən çöldəymişsən müəyyən vaxt ərzində, bu arada sənə zəng eləyiblər. Zəng eləyəni yazdıq found. Sənin çöldə olmağın isə v. Daha mən bura v being deyə bilmərəm. Çünki to be davam edici zaman formasında işləmir. Görsən, sən çöldə. Ona görə while-dan sonra to be forması yazmaq istəyirsənsə, yəni was-dan və ya v-dən söhbət edir əsas feildən. Sən çöldə. Bu halda da davam edici zamana ehtiyac yoxdur. Səni çaşdırmasın. Səni o bəzi o bunu nəzərdə tutmayan müəllimlər var. Valdan sonra həmişə davam edici yaz. Bir də baxırsan ki, ay müəllim, deyiriz valdan sonra davam edici zamanda işləməyən feil də ola bilər axı. Sən onu necə davam edicidə yazacaqsan? Yəni bu quruluşa da diqqətlə fikir verin. Testlərdə olur belə bir şeylər. Çaşdırmasın sizi. Davam edin. Birini də cümlə göstərmək istəyirəm. I lived in Kəlbəcər for 10 years while I was a child. Deyir, I lived in Kəlbəcər for 10 years while I was a child. Deyir, mən uşaq olarkən Kəlbəcərdə bir 10 il yaşamışam. While-ı gördünüz, burada da was-ı gördünüz. Davam edici zaman yoxdur, xeyr. While I was a child. Burada when I was a child da deyə bilərsiniz. İndi when-lə baxacaq. Davam edin.
Devam edelim. Ven bağlayıcısı. Deməli, Venlə, bax sizə bir düstur göstərim. Əgər davam et zaman yazmaq istəyirsə, bax bu formada. Was və ya doing, yəni keçmiş davam edicisi yazın. Ven yazın. Ondan sonra isə sadə zaman forması. Yəni did. Yəni bax, tez avtomatik cümləyə bir dənə misal çəkim. We were having dinner in the garden when it began to rain yesterday. Bakın, we were having dinner. Baba, bu when. Venin baş cümləsində nə yazdım? Keçmiş davam edici. Budaq cümləsində nə yazdım? Keçmiş saat. Bax, biz deyir, deməli, yağış yağmağa başlayanda it began to rain. Biz bağda nahar edirdik. Yenə də qaydadan çıxmadı qırağa. Yağış yağmağa başlama hadisəsi, başlama hərəkəti hansı prosesin ortasında baş verib? Bizim nahar eləməyimizin ortasında. Vendən sonra keçmiş saat. Gəlin başqa bir cümləyə baxaq. Gəlin başqa bir cümləyə baxaq. Was Hasan waiting for you when you got? When you got? Məndən sonra keçmiş saatı. Baş cümləsi isə davam edici zamanda. Sən ora çatanda Həsən səni gözləyirdi. Was Həsən waiting for you when you got there? Zeyəndə yazım. Ora çatanda dedim. Was Həsən waiting for you when you got there? Sən ora çatanda Həsən səni gözləyirdi. Bak, sən getdin, çatdın. Hansı prosesin şahidi oldun? Həsən səni gözləyirdi. Sən hansı prosesin ortasında çatdın ora? Həsəni səni gözləmək prosesi. Sən gələndən sonra axı səni Həsən gözləmirdi. Niyə o davam edirdi? Dedim axı, gözlədi, gözləmədi. Hərəkət dayandı, dayanmadı. Sən gedə-gedə, bax, ora çata-çata gözləmə prosesi var idi. Hələ 100% davam edicidə verməlisin. Davam edin. Birində. When I got up this morning, the sun was shining the birds The singing was shining. I got up. Deyir, bu səhər mən yataqdan qalxanda günəş parlayırdı, quşlar oxuyurdu. Bax, mən yataqdan qalxdım, qalxmadım. Günəş parlayır, parlayır. Davam eləməkdədir, eləməkdədir. Mən yataqdan qalxdım, qalxmadım. Quşlar oxuyur, bəlkə quşlar deyir, sakit olun, yatıb, oyansın, sonra yox. Təbii ki, yox. Onlar öz işlərindədirlər. Sən günəş parlaya-parlaya, quşlar nəğmə oxuya-oxuya yataqdan qalxmışsan. Yəni, günəşi parlaması prosesi, quşların nəğmə oxuma prosesinin əsnasında sən yuxudan qalxmışsan, yataqdan qalxmışsan. Davam edin. İndi isə gəlin təkcə bu zaman formasına. Zaman budaq cümləsində when-lə, while-lə, as-lə yox, digər budaq cümlələrdə də baxaq. Məsələn, səbəb budaq cümləsində. Yenə də deyirəm, devizimiz ikinci hal üçün. Bax, işlənməsini yaddan çıxaq, ikinci halındayıq elə. Bir hərəkətin digər hərəkətin ortasında baş verməsidir. Deyir, he didn't see us. O bizi görmədi, didn't see, keçmiş sadədə. Because he was reading a magazine.
Deyir, o bizi görmədi. Çünki jurnal oxuyurdu. Bax, o bizi görmədi deyən adamlar, deməli onu görüblər. Onlar görə-görə o neyiniyirdi, qəzet oxuyurdu. O nə vaxt onları görmədi, jurnal oxuyurdu. Nə vaxt onları görmədi, jurnal oxuduğu əsnada, bax, hansı hərəkətə əsnada, ərəfəsində, ortasında dedisə, həmin hərəkətə nə yazacaqsınız, davam edin. Davam edin. Başqa bir cümlə. Təyin budal cümləsində baxaq. Did you know the man who was standing by the door? Deyir, qapının yanında dayanan kişini tanıdın. Bunlar tanıdın sualı zadı verirlərsə bir-birlərini. Deməli, o kişini görüblər. O kişini neyniyən yerdə görüblər? Qapının yanında dayanan yerdə. Bunlar ola gördü ya görmədi. Onsuz da o qapının yanında dayanmışdı mı? O əsnada görüb və bundan sonra sual verir ki, yəni onu görəndə tanıdın, yəni o qapıda dayanan kişini tanıdın. Yəni, onun dayanması əsnasında siz onu görmüşsünüz ki, indi bir-birinizə sual versin. Deməli, onun dayanması orada davam edirdi, inkişafdaydı, gedirdi, dayanmaqdaydı orada. Ona görə keçmiş, davam edici. Bu əsnada onu görüb, ondan sonra yanındakına sual versin ki, qapının yanında dayanan kişi tanıdı. O da təsirə gedir ki, mən onu görmədim, orada kişi var idi. Fərqi yoxdur, yenə də davam edici olacaq. Davam edin. Bax, bu dərslərin izahında siz təsəvvür edin ki, bütün suallarınızı tapa bilərsiniz. Bax, mən hamısını araşdırıb sonra başlayıram dərsə. Neçə-neçə məqamlar görmüşəm ki, bax, onlarda suallar yaranmışam. Bax, o sualları da bu dərsə qatıb deyirəm, o suallarıdır. Bir xüsusi hal adı qoymuşam buna, yadda qalmaq üçün, sadəcə yadda qalmaq üçün. Bax, adını qoymuşam xüsusi hal, siz də elə belə deyin, xüsusi hal. Deməli, keçmiş davam edici zaman forması həm də keçmişdə eyni zamanda bir-birinə paralel olaraq, wow, bir-birinə paralel olaraq gedər. Bax, bir nöqtələrdə bax, birləşən, üst-üstə düşən hərəkətləri bildirir. Bax, məsələn, mən burada dərs keçirəm, eyni anda da Qabil müəllim orada məni kameraya çəkir. Aha, deməli, onu özdə fikir verin. Eyni anda başlamışıq. Mən dərs keçməyə başlayan andan o da başlayıb mənə kameraya çəkməyə. Hərəkətlər bir-birinə necə gedir? Paralel. Bu tiplidə də hər ikisində davam edici yazacaqsın. Üç dənə olar, üçündə də davam edici zaman forması yazacaqsan. Hərəkətlər bir-birlərlə paralel gedərsə, bu halda davam edici zaman. Bu hal Azərbaycan dilində zaman əlaqəli tabiəsiz mürəkkəb cümlə. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümləyə bərabərdir. Zaman əlaqəli tabiəsiz mürəkkəb cümlədə hadisələrin eyni anda baş verməsi lazım olur. Sadəcə Azərbaycan dilində zaman əlaqəli tabiəsiz mürəkkəb cümlədə bilirsiniz ki, mübtadalar fərqli-fərqli olmalıdır. Məsələn, anam peçkada paxlava bişirirdi, xalam şəkər bura naxış deyirdi, bibim qoğalı yağlayırdı, fikir versiniz, anam, xalam, bibim fərqli. Amma ingiliscə fərqi yoxdur. İstəyirsən, eyni mübtadayla bir neçə dənə davam edici zaman forması verir. Fərqi yoxdur. Deməli, keçmişdə bir-birinə paralel olaraq inkişafda olan, davam eləməkdə olan hərəkətlərin neçədən olsa hamısını davam edici zaman forması dayacaqsın. Bu formadır. Davam edin. Məsələn, Məleykə was preparing supper while dostu deyib bu məqamın while, baxın, while ilə işlənir. While Fatimə was watching TV. Hər ikisi davam edir. Da özünüz ələ bilirsiniz. Baxın, bu da bundan sonra sudur, bax. Deyir, Məleykə şam yeməyi hazırlayarkən Fatimə də televizora baxırdı. Bax, indi zaman əlaqəli təbiəsiz mürəkkəb cümləyə bax. Məleykə şam yeməyi hazırlayırdı,
Fatimə televizora baxırdı. Hadisələr bir-birinə paralel olaraq gedər. Hər ikisi aynı zamanda oldu damel zaman formasında. Və ya, və ya, və ya, və ya. I was going to school while it was raining. Deyir, mən məktəbə gedərkən, daha sonra yağış yağarkən mən məktəbə gedirdim. I was going to school while it was raining. Deməli, ingilislər demişkən, school is good in any weather. Məktəb istənilən havada gözəldir. Yəni, yağış yağır, mən məktəbə getməyim. Yox, mən məktəbə gedə-gedə, buradan da neynirmiş? Yağış yağırmış. Yağış yağma anı ilə mənim məktəbə getdiyim an paralel gedirdi bir-birinə. Və burada, görün, əgər daha yaxşı dərk elədirsə, while-ın tərəflərini dəyişdirə bilərsiniz. Baxın, deməli, it was raining while I was going to school. Və yaxud da, Fatima was watching TV while Məleykə was preparing supper. Çünki hadisələr paralel gedirdi, yəni. Yerlərini dəyişsəz də yenə düppədüz olacaq. Davam eləyək. Davam eləyək. Olub belə bir şey, hansı ədəbi əsər oxuyanda, müntəxəbatdan, zatdan, ona ingilislər background deyirlər. Hadisənin background-ı, hadisənin arxa fonu. Bax, belə bir rast gəlmişsiniz siz. Səhnə, birinci səhnə, belə bu dram əsərlərində zatda. Vaqe olur Flankəs bəyin evində. Qulluqçular ora-bura qaçışır. Xanım öz otağında oturub, bəzək düzəyi ilə məşğuldur, filan. Bax, bu tipli nəql etmələrdə də yenə paralelliyi var, yenə zaman əlaqəsi var. Bu tipli deməli, cümlələr işlətdikdə də həmişə damiyyət zaman formasından işlədir. Bax, məsələn, biri sənə nəql eləyir. Deyir, I had a wonderful dream last night. Deyir, mən keçən axşam gözəl bir yuxu gördüm. İndi yuxusunu danışır sənə, bax, background-una bax. I was sitting in a park. Bir parkda oturmuşdum. Diqqətli ol. Was sitting. The sun was shining. Günəş parlayır. And children were playing and laughing. Nokta. I didn't want to wake up. Bəh, uşaqlar. Baxın, didn't want, keçmişdə olduğunu. Was sitting. Dünən yuxu görüb. I had a wonderful dream, deyir. Keçən axşam görüb. Günəş parlayırmış. Uşaqlarsa oynayırlarmış, ora-bura qaçıb, gülürlərmiş. Baxın, deyir, dünən gözəl bir yuxu gördüm. Oturmuşdum bir dənə parkda. Yenə də fikir ver, otururdum, yox, oturmuşdum. Nə olsun, heç etmiş damiyyəcidir. Dilimizə belə qəşən tərcüm olur, belə də tərcüm edirik. Kimdir ki, o deyənlər ki, filan zaman ancaq bu cür tərcüm edir. Qələt edib, deyirlər. I was sitting in a park. Parkda oturmuşdum. The sun was shining. Günəş parlayıb ki, ver, mən oturmuşam. Eyni anda günəş parlayır. Uşaqlar oynayır, gülümsüyürdülər. Oyanmaq istəmirdim. Biliyorsan, yuxunu elə yerində oyadırlar ki, adamı. Hə, sən istəmə. Həmin an, çoxlarımızın başına gəlib yəqin. Ay, qoy ardında, qoy, söz deyəcəkdim ona. Yəni, bilim, nəsə, ay, valla yaxşı idi. Yəni, bilim, bəz o məclis adamları kimi. Deyir, elə, balığı ağzıma paran yerdə oyatdınız məni, dadım da bilmədim. Gəlin, birinə də baxaq. Deyir, we were, nəql edirəm. Helping İlkin
At 3 o'clock yesterday. Bunu yəqin ki siqnaldan tutduz. At 3 o'clock yesterday we're helping. Dünən saat 3-də ilkinə kömək eləyirdik. We were repairing his car. It was raining and I was wearing my new trousers. Bak, kiməsə sanki cileylənir. Fikir verin. Deyir, dünən biz ilkinə kömək eləyirdik saat 3-də. Saat 3-də ilkinə kömək eləyirdik. Bayaq necə izah elədim? Yəni, kömək etmə prosesi 3-dən əvvəl başlayıb, 3 radələrində kömək eləyirdik. Onun maşınını təmir eləyirdik. Yəni, kömək eləmə prosesi, yəni maşını təmir eləməkdən ibarətdir. Bu kömək eləmək davam edəcəksə, bu da davam edəcək olmalıdır. Təsəvvür elə, yağış da yağırdı. Eyni anda yağış da yağırmış. It was raining. Və mən bədbaxta deyir, təzə şalvarımı giymişdim. Ay kişi, üstüm mazut oldu. Yadınızda saxlayın, mən şagirdlər bilirlər, paltarın əyində olması indidirsə, indiki damici, keçmişdədirsə, keçmiş damici. Və yaxud, filan kəsi gördüyüm partidə nə giymişdi, yəni əynində nə var idi. Baxa, bu tipli şeylər həmişə damicidə olur. Baxın, bu da yenə eyni anda baş verən hərəkətlərdir ki, hamısı keçmiş damicidə oldu. Dünən ilkinə kömək eləyirdik. Neynirdi sual verir. Ayətlə, maşınını təmir eləyirdik. Təsəvvür elə yağış yağırdı. Ay, mən də öz təzə şalvarımı giymişdim. Əynində yəni təzə şalvar. Bu da ona təzədən sonra. Sən niyə təzə şalvarımı giymişdin? Dedim, ay, nə bilimi? Bu mənə maşın təmir elətdirəcək. Və sonuncu. Biz bilirik ki, bir yaxud dediyim kimi, damiyyəl zamanda işlənməyən feillər var. Amin feillər də təbii ki, bu keçmiş damiyyəl zaman formasında da işlənmir. Məsələn, deyir, she said that, diqqətlə bura baxın, she believed James was dying. Qoy, yaxşı, bunu da daha dəqiq biraz, bunu belə görəsiz, bu believed, o buydu yazmışam ki. Believed James was dying. Bunu yerə gözünüzün qabağına yetirəsiz. Deyir, o dedi ki, James'in ölməyinə inanıb. Fikir verin. James kimdirsə, bununla, nə bilim, zarafat edilmiş. Şaka yapıyormuş. Yalandan nəsə yeməkdə boğulur. Nə olub, nə olub? O, James sənə nə oldu? James də yalan. İndi sonradan bunu nəql edir. Deyir, valla, öldüyünə inanmışdım. İnanırdım ki, əlimdə ölür. O ölmə, o təqlidi, nə deyirlər, o zarafatı yapanda o, eləyəndə, o proses davam edirmiş. Bu da bunun gözünə. Bu da eyni anda ona inanırmış. Fikir ver, bu özünü ölüyə vurur, bu da inanır. Bu da davam edən zamanda olmalıdır. Bəs niyə olmadı? Çünki belief feili, to be feili, to depend feili, to hear, eşitmək feili, to want, to know, to see, görmək mənasında və s. bu feillər davam edən zaman formasında işlənmir. Bu da keçmiş davam edən zaman forması. Ümid edirəm ki, çox şey öyrənəcəksiniz burada. Həqiqətən axtarsaz, araşdırsaz, bu yaşadığınız məkanda tək və yeganə bu qədər ətraflı öyrədilən keçmiş davam edən zaman forması olacaq. Əminliklə deyirəm. Hər birimizə halal olsun bu yəni zaman formasını izləmə. Yəni, əziyyətimi halal edirəm. Uğur olsun hər birimizə. Sonda isə demək istəyirəm ki, Azercell çox sərfəlidir. Azercell rəsmi saytında girib təzə kampaniyalar haqqında tanış ola bilərsiniz. Və siz də fakturalı abunəçi ola bilərsiniz. Keçid çox sərbəstdir. Həm də müştəri xidmətlərinə zəng eləyib bu barədə ətraflı məlumat əldə edə bilərsiniz. Təşəkkürlər. Öpürəm hamınızı, bağrıma basıram.